Amma xanım Zeynəb görürdü, soruşmurdu səbəbi. Amma görürdü ki, anam Fatimə bu çətin günlərində görürdü ki, nəsə toxuyur. Vəsiyyətdə bildi onu. Gördü xanım Zəhrə ona bir köynək verdi. Dedi, ana buna köynəkdir, dedi. Bu qardaşım Hüseynudur. Dedi, ana axı Hüseyn balacadır. Köynək çox böyüdür. Dedi, kızım, bunu əmanət saxla. Bunu əmanət saxla. Bir zaman gələcək. Görəcəksən ki, Hüseyn tək qalıb. Onu da verəcəksən. Oh.